Naxçıvan Baş Gömrük İdarəsinə rəis təyinat olub. Belə ki, Naxçıvan Baş Gömrük İdarəsinin rəisi vəzifəsinin müvəqqəti icrası Dövlət Gömrük Komitəsinin Sosial İnnovasiyalar və Analitik Təhlil İdarəsinin rəisi Gömrük Xidməti Polkovniki Vüqar İsmayıloğlu Əliyevə tapşırılıb. Qeyd edək ki, Vüqar Əliyev 2008-2016-cı illərdə Dövlət Gömrük Komitəsinin Maliyyə Tarif və Valyuta Nəzarəti Baş İdarəsinin Gömrük Vergi və Yığımları şöbəsində böyük inspektor, baş inspektor 2016-2018 illərdə isə komitənin analitik şöbəsinin rəisi vəzifələrində çalışıb. Komitə sədrinin müvafiq əmrinə əsasən 6 sentyabr 2018-ci il tarixdən komitənin Sosial İnnovasiyalar və Analitik Təhlil İdarəsinin rəisi vəzifəsinə təyin olunub. Xidməti vəzifəsini yerinə yetirərkən fərqləndiyinə görə Azərbaycan Respublikası Prezidentinin 27 yanvar 2017-ci il tarixli 2631 nömrəli sərəncamı ilə dövlət qulluğunda fərqlənməyə görə medalı ilə Komitə sədrinin müvafiq əmrinə əsasən Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin 25 illiyi və Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin 30 illiyi Azərbaycan Respublikasının yubiley medalları ilə təltif edilib.